Rusiyanın RBK Federal kanalının jurnalisti İlya Daronov separatçı Ruben Vardanyanla müsahibəsi haqqında açıqlama verib. Rusiya sülhməramlı kontingentinin müvəqqəti məsuliyyət zonasında Qarabağda təxribat xarakterli materialları lentə alan Daronov, bununla da Rusiya mediasının daha çox erməni lobbisi tərəfindən maliyyələşdirilən qəsdən törətdiyi təxribatların sayını artırıb. Tezliklə Qondarma Qarabağın yeni dövlət naziri Ruben Vardanyanla böyük müsahibə, yeni status da ilk dəfə Rusiya mediası üçün yazaraq, Daronov Instagram'da Vardanyanla fotosunu paylaşıb. Qeyd edək ki, Rusiya kütləvi informasiya vasitələri vaxtaşırı olaraq rəsmi Moskva tərəfindən Azərbaycanın ərazi bütövlüyünün tanınmasına baxmayaraq, iki ölkə arasında mehriban qonşuluq və müttəfiqlik münasibətləri çərçivəsindən kənara çıxırlar.